Kəndinin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının Xoşnəramı Səhvliyi ilə Əliyeva Romada təşkilatın baş ofisine geldi. BMT'nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı 1945-ci ildə 44 dövlətin razılığı əsasında yaradılıb. Bugün qurum 194 üzv ölkəni birləşdirən BMT'nin ən böyük ixtisaslaşdırılmış təşkilatlarından biridir. Əvvəlcə qurumun Xoşnəramlı səfiri Leyla Əliyevanın iştirakı ilə FAO-nun fəaliyyətini əks etdirən təqdimatlar, müzakirələr oldu. Təşkilatın korporativ kommunikasiya ofisinin direktoru Enrique Yevis Leyla Əliyevanın tədbirdə iştirakından məmnunluğunu bildirdi. Sonra BMT'nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı və onun missiyası barədə ətraflı məlumat verildi. Təşkilatın özəl sektorla tərəfdaşlıqları, Azərbaycanda və bölgədə resurs mobilizasiyası proqramı, Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının təbii resurslar və iqlim dəyişikliklərinə aid fəaliyyətini davamlı idarə etməsi ilə bağlı görülən işlərdən danışıldı. Təşkilatın xoşməramlı səfiri Leyla Əliyevaya burada çalışanlar üçün yaradılan şərait barədə məlumat verildi, binadakı plenar iclas zalı ilə tanışlıq oldu. Sonra Heydər Əli Fondunun vice-prezidenti Leyla Əliyeva BMT'nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru Jose Graciano da Silva ile görüşdü. Leyla Əliyeva ile qurumun baş ofisinde görüşmekten memnunluğunu bildiren təşkilatın baş direktoru Heydər Əli Fondunun fəaliyyətini yüksək qiymətləndirdi. Leyla Əliyevanın rəhbərliyi etdiyi ID İctimai Birliyinin ekoloji sayesinde həyata keçirdiyi layihələrinin əhəmiyyətini qeyd etdi. Azərbaycanın son illərdə bütün sahələrdə qazandığı uğurlardan məmnunluqla danışan Jose Graciano da Silva ölkəmizə səfər etməsindən dövlət başçısı İlham Əliyev və Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva ilə keçirdiyi görüşlərdən danışdı. Eyni zamanda prezident İlham Əliyevin 2014-cü ildə İtaliya rəsmi səfəri zamanı təşkilatın baş ofisində olmasını məmnunluqla xatırlatdı. Jose Graciano da Silva qeyd etdi ki, Azərbaycanda yoxsulluğun azaldılması sayəsində görülən işlər dünya ölkələri üçün bir nümunədir. O, bu baxımdan Azərbaycanda yoxsulluğun səviyyəsinin 5%-ə enməsini xüsusi vurguladı və bu sahədə görülən işlərə görə Prezident İlham Əliyevə təşəkkürünü bildirdi. Səmimi qəbula görə minnətdarlığını bildirən Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyeva Azərbaycanla təşkilat arasında əməkdaşlığın uğurla inkişaf etməsindən danışdı. Ölkəmizdə ərzaq təhlükəsizliyinin təmin edilməsi işində qazanılan uğurları, həyata keçirilən proqramları, son illərdə kənd təsərrüfatının sürətlə inkişaf etdiyini, bu sahədə aparılan islahatları və ölkəmizdə fermerlərə yüksək səviyyədə dövlət dəstəyinin göstərildiyini diqqətə çatdırdı. Leyla Əliyeva Heydər Əliyev Fondunun humanitar sahədəki fəaliyyətini dünyanın müxtəlif ölkələrində həyata keçirdiyi mühüm layihələr və ID İctimai Birliyi barədə məlumat verdi və FAO ilə gələcəkdə bir sıra layihələrin həyata keçiriləcəyini bildirdi. Leyla Əliyeva gənclərin FAO çərçivəsindəki layihələrin dəstəklənməsinə yönəlik fəaliyyətin vacibliyini də qeyd etdi. Qeyd edək ki, Azərbaycan 1995-ci ildən FAO-nun üzvüdür. Ölkəmizdə qurumun layihə əlaqələndirmə ofisi 2007-ci ildən fəaliyyət göstərir. Bir müddət əvvəl isə Azərbaycanda təşkilatın ilk əlaqələndirmə və tərəfdaşlıq ofisi açılıb. Görüşdə baş direktor ofisin açılmasındakı səylərinə görə dövlət başçısı və Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya minnətdarlığını bildirdi. Vurğulandı ki, ofis ölkəmizdə təşkilat arasındakı münasibətlərin inkişafına töhfəsini verməkdədir. Sonra Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyevanın BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının xoşməramlı səfiri kimi ilk dəfə fəaliyyətə başlamasına həsr olunan təntənəli mərasim oldu və qarşılıqlı hədiyyələr təqdim edildi. Leyla Əliyeva humanitar və ekoloji sahəsindəki fəaliyyətinə görə BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının xoşməramlı səfiri adına layiq görülüb. Bu qurum dünyada aclıqla mübarizə, ərzaq təhlükəsizliyinin təmin olunması, kənd təsərrüfatı, meşə və balıqçılıq təsərrüfatının səmərəliliyinin artırılması, sağlam ərzaq sistemlərini yaratmaq kimi vəzifələri qarşısına məqsəd qoyub. Heydər Əliyev Fondunun vice-prezidenti Leyla Əliyevanın fəaliyyəti isə bu məqsədlərə nail olmağa töhfə verir. Daha sonra Leyla Əliyeva FAO-nun media mərkəzinə müsahibə verdi. Leyla Əliyeva təşkilatın binasındakı zəngin kitabxanaya da baxdı. Məlumat verildi ki, burada FAO-nun media mərkəzi də yerləşir. Ərzaq təhlükəsizliyi məsələsinin ölkələrin milli təhlükəsizliyinin əsas elementlərinin olması ilə bağlı BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının fəaliyyətinin praktiki təsiri dünyanın bir çox yerlərində nəzərə çarpır. Dünyanın 130-dan çox ölkəsində nümayəndəliyi olan təşkilatın qarşısına qoyduğu qlobal vəzifələr və məqsədlər ərzaq təhlükəsizliyinin təmin edilməsi, aclıqla mübarizə, təbii resursların, o cümlədən torpaq, su, hava, iqlim və genetik resursların davamlı idarə olunması və yoxsulluğun azaldılmasıdır.